Hazırda bir çox bağçalarla bağlı müəyyən şikayətlər mövcuddur. Valideynlər qidalama prosesindən, yemək menyusundan narazıdırlar. Bundan əlavə valideynlər bildirirlər ki, bağçalar dövlət tərəfindən lazımi ərzaq məhsulları ilə təmin olunmaqlarına baxmayaraq, tərbiyəçilər onlardan əlavə qidalar gətirmələrini istəyirlər. Buna səbəb isə tərbiyəçilərə də böyüklük edən bağça müdirlərinin tələbləridir. Çünki yetərincə qida verilsə də, bəzi bağçalarda qidalar nədənsə yoxa çıxır. Çox xırdalıqlara getmirik. Qidanın kimin evinə getdiyi hər kəsə məlumdur. Keçək bir xəbər mediaya edilən şikayətə. Binəqədi rayonu Biləcəri qəsəbəsində yerləşən 298 saylı uşaq bağçasından şikayət var. Burada yuxarıda qeyd etdiyimiz kimi ərzaqlar kiminsə evinə daşınır. 190 uşağa isə göründüyü miqdarda qida verilir. 2-3 kilo ət, 7 süd, 5 kəsmik. Üstəlik hər uşaqdan 20 manat da tələb olunur. Vəsaiti verməyən valideyn isə təzyiqlərə məruz qalır deyə məlumatlı mənbə iddia edir. Xatırladaq ki, 298 saylı Körpələr evi uşaq bağçası dövlət müəssisəsidir və orada tərbiyə alan uşaqlar üçün valideynlər heç bir ödəniş etməli deyirlər. Görəsən direktor Alməmmədova Aysel Rüstəm qızının bütün bunlardan xəbəri yoxdur? Əlbəttə ki var. Valideynlər narazılıqlarını dəfələrlə çatdırıblar. Hətta bu sözü gedən bağçadan ilk şikayət deyil. Bir müddət öncə müraciət edən bir qrup valideyn 298 saylı uşaq bağçasında havalar soyuyandan müəssisənin istilik sisteminin normal işləmədiyini də qeyd edirdilər. Rəhbərliyin isə nədənsə könlü 190 uşağı soyuq yerdə ac saxlamağa razı olur. Şikayətdə o da bildirilir ki, bağçanın tabi olduğu Təhsil Nazirliyinə də edilən müraciətlər də cavabsız qalır. Uşaqlarını bağçaya göndərərək onların təhsil və inkişafının sağlam şəkildə təmin olunacağına inanan valideynlər isə artıq 298 saylı bağça ilə bağlı ciddi tədbir görülməsini tələb edirlər. Biz isə heç bir şərh vermədən göndərilən videoları diqqətinizə çatdırırıq. Ümid edirik ki, Təhsil Nazirliyi, Məktəbəqədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyi gələcəyimiz olan uşaqların gələcəyinə biganə yanaşmayacaqlar.